Qərbi Azərbaycandan didərgin düşmüş Quba Xaçmaz Regional Təhsil İdarəsinə tabi olan ümumi təhsil məktəblərində çalışan pedagoji və texniki heyətlə görüş keçirilib. Görüşdə Quba Xaçmaz Regional Təhsil İdarəsi müdiri Coşqun Əliyev, Qərbi Azərbaycan İcmasının sektor müdiri Əbdüləli Həsənov, Qərbi Azərbaycan İcmasının koordinatoru İmam Məmmədov və başqaları iştirak edib. Görüşdə ötən əsr ərzində Qərbi Azərbaycanlıların deportasiyaları xatırladılıb, onların bu gün öz doğma yurtlarına qayıdış uğrunda əzmlə mübarizə apardığı vurğulanıb. Bu həqiqətlərin geniş yayılması, tarixi ədalətin öz yerini tapması, Qərbi Azərbaycanlıların ata-baba yurtlarına sülh yolu ilə təhlükəsiz və ləyaqətli şəkildə qayıtması uğrunda vətəndaşların icmaya öz dəstəklərini ifadə etməsi və təşkilatın ətrafında birləşməsi yüksək dəyərləndirilib. Qərbi Azərbaycandan didərgin düşmüş müəllimlər öz doğma yurtlarından ayrılmaq məcburiyyətində qaldıqları zaman yaşadıqları acı və çətin anları xatırlayaraq həmin dövrün xatirələrini bölüşüblər. Sonda görüş iştirakçıları nəzərinə çatdırılıb ki, biz öz tarixi yurtlarımıza, dədə-baba ocaqlarımıza mütləq qayıdacağıq. Çünki bu bizim tarixi, mənəvi və insani haqqımızdır. Murad Qərbli, Vilayət Əkbər Elçin, Şuşalı, Qafqaz TV üçün.